Bugün Gənclər və İdman Nazirliyində mətbuat konferansı keçirilib. Jurnalistlərin suallarını bu dəfə Ümumdünya Kapoeira Federasiyasının prezidenti Talih Orucov cavablandırıb. Mətbuat konferansında Bakı Şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Raqif Abbasov, Gənclər və İdman Nazirliyinin İdman Şöbəsinin müdiri Fərid Mansurov, Kapoeira Federasiyasının prezidenti Talih Orucov iştirak edib. Azərbaycanda Kapoeira İdman növünün 1997-ci ildən keçdiyi inkişaf yolundan söz açılıb. Bildirilib ki, 2007-ci ildən təsis edilən Azərbaycan Kapoeira Federasiyası 2011-ci ildən etibarən Ümumdünya Kapoeira Federasiyasının üzvüdür. Qurumu prezidenti Talih Orucov federasiyanın növbət hədəflərini açıqlayıb. 3 ayrı-ayrı beynəlxalq demək, seminarlar planlaşdırılır və bir beynəlxalq forum planlaşdırılır. Bu Azərbaycanda olacaq. Xatırladaq ki, oktyabrın 3-də Ümumdünya Kapoeira Federasiyasının idarə heyəti tərəfindən səs vermədə Talih Orucov təşkilatın prezidenti seçilib.